Tokyo'ya çok az müddet kalıp, hazırlık yaxşı gedir. Haftada mən çalışıram 5, en azı 6 dəfə məşq edeyim. Bazar günü bizdə iş günü deyil, istirahat günüdür. Təhmini məşq haradasa 3-5 saat, 3-5 saat arasında olur. Bir məşqə mən haradasa 200-300 patron istifadə edirəm. Mən təzə-təzə yarışdan qayıtdım. Orada Avropa kuboku idi. 2 dənə qızıl götürdüm. Olimpiyadadan əvvəl ən axırıncı yarış idi. 7-8 dənə ölkə idi cəmi və hardasa 30-a yaxın idmançı var idi. 2 dənə idmançı olimpiyadaya gedirməklə oradan biz birinci, ikinci, üçüncü yeri biz tutmuşuq əlbəttə. Özümə güvənirəm artıq, daha artıq. Ona görə çox yaxşı oldu bu yarış. Ona görə ki güvənirəm ki, olimpiyadadan da medalını qaydacaq. Əslində, pandemiya çox pis təsir elədi. Yəqin ki, bütün idman növlərinə, hətta bizə də noyabrdan marta kimi demək olar ki, bağlı məkanlarda məşq eləmək olmurdu. Bizdə də açıqda, qışda biraz soyuq idi. Yenə də məşq eləyirdim burada, amma bağlıda təəssüf ki, eləyə bilmirdim məşqləri. Və ona görə ümumiyyətlə məşqlər çox az olub. Hətta yarışlar da olmayıb. Bu il cəmi 3-4 dənə yarışda iştirak eləmişəm. Ona görə keçən illərə baxanda çox az hazırlıq görmüşdüm bu barədə. Amma yenə də axırıncı yarış yaxşı keçdiyinə görə inanıram ki, mənim formam yaxşı vəziyyətdədir. Pandemiyaya görə bu bir il yarışı keçirilməsi mənə şəxsən, başqa idman növlərini bilmirəm, mənə şəxsən demərəm ki, xeyir oldu ya da pis oldu, normal oldu, çünki mən bu bir ili məşq eləyirdim. Yarış barədə yenə də deyirəm, yarışlar az olmuşdu, amma demək olar ki, fərq etmədi mənə. Keçən ildə formadaydım açığı, amma məncə nəsə bəlkə zəifçilik hansısa bir barədə olurdusa, indi onları gördüm və əmələ gətirdim və indi daha məncə daha yüksək formadayım, daha yaxşı formadayım. Olimpiyadaya gedənlər, rəqiblər əlbəttə ki, hamısı çox güclüdür, çünki olimpiyadaya düşmək ümumiyyətlə çətin bir şeydir. Açığı tam sayını bilmirəm, çünki bizdə başqa idma növlərindəki kimi sırf hansısa rəqibin üzərində onunla döyüşə çıxmırsan, ümumiyyətlə hamı çıxır və biz atırıq. Təhmini 30-35 nəfər anazı olar, bəlkə 40, çox ondan olmaz. Ən güclülər Almaniyadandır, o Rio'da çempion olub, hələ ki Olimpiya çempionu gedir. Fransadan bir idmançı, Rio'da ikinci olub. Ümumiyyətlə, Çin ölkəsi də güclüdür. Yəni ki, favorit kimi olar ancaq deyə bilərəm. Qalanlar yəni ki, bir adi rəqiblərdir, belə deyək. Lisenziyanı mən 2019-cu ildə qazanmışam. Avropa çempionatında orada qalib gəlmişəm və həmən yarışda lisenziyanı qazanmışam. Bizdə reytingdən deyil, hər yarışda məsələn, 3-4 yarışa baxır, 2 dənə lisenziya verilir. Elə yarışlar var ki, 1 dənə lisenziya verilir. Məsələn, idmançı ilə 1 ildə yarışlara iştirak eləməyə də bilər, amma hansısa yarışda gəlir, qalib gəlir və lisenziyanı qazana bilər. Məndən başqa bir atıcı da gedir Tokyo'ya. Təzəlicə bildik ki, ona da lisenziya veriblər. O, məndə güllə atıcılıqdır, onda stand atıcılığıdır. Yəni ki, stand atıcılıqdan da bir idmançımız gedəcək yəni, Tokyo'ya.
Olimpiyadada mən ölkəmizi iki növdə təmsil edəcəm, 10 metrə və 25 metr məsafəyə. Birinci ateş 10 metrədən olacaq, ikinci ateş 25 metrə olacaq, sürətli ateş. Amma lisenziyanı mən 25 metrdən qazandım və bu mənim daha yaxşı növümdür, yəni ki, daha yaxşı alınır mənim. İdmançı üçün mənə qızıl medal qazanmaq istəyirəm və bayraqdan başqa himnimiz də oynasın, çalsın. Amma indi bizdə biraz psixolojik belə idman növüdür, ona görə hər şey hər idmançıdan asılıdır. Əlbəttə mən özümü nastroyka edirəm ki, hər şey ən yüksək səviyyədə olsun, nə bacarıram onu da göstərim. Ona görə inşallah ki, bacardığımı göstərsəm, rahat mən əlbəttə medal qazana bilərəm. Bu mənim ikinci olimpiyadamdır. Birinci Rio olmuşdu 2016-da. Bu mənim üçün böyük bir təcrübə olub. Çünki baxmayaraq ki, mən çox yarışda iştirak eləmişəm ondan əvvəl. Dünya kuboklarında, Avropada, dünya çempionatında bu tam başqa yarışdır. Yəni ki, orada bilirsən ki, 4 ildən biri olur. Bilirsən ki, ən yüksək pillədir yarış üçün. Ona görə həyəcan daha çox olub, çox olub həyətindən artıq və əlbəttə mən öz nəticəmi göstərə bilmədim. Amma indi daha rahat yanaşıram ona, çünki yenə də gec-gec də olsa yenə də adi yarışdır, həmin rəqiblərdir. Yəni ki, qeyri-adi burada heç nə yoxdur. Ona görə daha hazırlı, yəni ki, psixoloji cəhətdən daha hazırlı yanaşıram bu olimpiyada. Demək olar ki, kolleksiyada məndə bütün medallar var. Avropadan var, dünyadan var. Bir de elbette olimpiyada medalı alıp, elbette ki en üstünlüğü ona veririm.